Gəncədə şəhid ailələri daim diqqət mərkəzindədir. Bu yöndə göstərilən sosial dəstək layihələri davam edir. Bu dəfə şəhid Vahid Qurbanovun ailəsinə hədiyyə olunan evin təməl qoyma mərasimi keçirilib. Şəhidin döyüş yolundan söhbət açılıb, vətənə bağlılığından, bayraq sevgisindən danışılıb. 19 yaşlı Vahid Qurbanov oktyabrın 30-unda Xocavənd döyüşləri zamanı şəhid olub. Tovuz rayonunun Əyyublu kəndində torpağa tapşırılıb. Ölümündən sonra vətən uğrunda Füzulinin və Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunub. 3 otaq, 1 zal, 1 hamam tualet təşkil ediblər. Mənim balamın xəyallarını gerçəkləşdiriblər. Allah hamısına, bütün kimin nə əziyyəti keçibsə, hamısına təşəkkürümü bildirirəm. Biz burada şəhidlərimizin, qazilərimizin səbəbinə yaşayırıq. Allah onları var eləsin. Şəhidlərimizin də yeri cənnət olsun. Mən özüm də ikinci vətən müharibəsi iştirakçısıyam. Hər zaman şəhid ailələrimizin, qazilərimizin xidmətində durmağı özümüzə borc bilirik. Gəncə şəhərində üçüncü evdir ki, təməli qoyulur. Şəhidlərimizin, qazilərimizin hər zaman yanında oluruq. Hər zaman qazilərimizə, şəhid ailələrimizə əlimizdən gələn dəstəyi əsirgəmirik.